Masallıda qəsdən yanğınlar törədərək bir neçə şəxsin əmlakını məhv eləyən rayon sakini saxlanılıb. Oktyabrın 29-da Masallının Bədəlan kəndi ərazisində Nicat Həsənova məxsus evdə yanğın baş verib. Nəticədə tikilinin 100 kvadrat metr sahəsi və oradakı əşyalar yanıb. Masallı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri ilə evi qəsdən yandırmaqda şübhəli bilinən Bədəlan kənd sakini Talih Həsənov saxlanılıb. Araşdırmalarla onun digər analoji cinayət əməllərinin də üstü açılıb. Həsənovun oktyabrın 19-dan 31-nə də olan müddətdə həmkəndliləri və qohumları Vüqar Məmmədzadənin mağazasını və ambarını, Hakim Həsənovun VAZ 2106 markalı avtomobilini, Azər Cəbiyevin KAMAZ markalı yük maşınının salonunu və bir tövləni yandırdığı da müəyyən edilib. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalarsa davam etdirilir.